Ey aşıklar, ey aşıklar, gami həsrət Hüseynə aşık olmaqdır. Ey aşıklar, gami həsrət Hüseynə aşık olmaqdır. Bəlalardan gələn ləzzət Hüseynə aşık olmaqdır. O qəlbi çeşmi zəmzəm tək riyadan pak edər Allah. Əgər bir qəlbdə niyyət Hüseynə aşıq olmaq. Hüseynə aşıqları başdan atarlar eşqi dünyanı. Onlar üçün ən gözəl neymət Hüseynə aşıq olmaqdır. Onlar hər naz edən Leyla üçün məcnunə dönməzlər. Fəqət sevdada mahiyyət Hüseynə aşıq olmaqdır. Keçər candan vəfa əhli Hüseynə malı uğrunda. Keçər candan vəfa əhli Hüseynə malı uğrunda. Şəhadət adlanan şərbət Hüseynə aşıq olmaqdır. Hüseynin eşqi hürri düz yola çəkdi, şəhid etdi. Hüseynin eşqi hürri düz yola çəkdi, şəhid etdi. Qanı ilə yazdı hürriyyət Hüseynə aşıq olmaqdır. Züheyr olqanlı səhrada keçərkən var dövlətdən, bilirdi, ən böyük sərvət Hüseynə aşıq olmaqdır. Şimir sordu Vəhəbdən, ey Məsihi, cəngdən eynirsən. Dedi, əhd etmişəm, beyət Hüseynə aşıq olmaqdır. Həbibi yaşlı halında şəhadət müjdəsi üçün edən səhralara dəvət Hüseynə aşıq olmaqdır. İki qol, bir gözü qurban verən Abbas Ələmdari. İki qol, bir gözü qurban verən Abbas Ələmdari Əbəlfəzl eyləyən qeyrət Hüseynə aşıq olmaqdır. Vəfa, ülfət, həya, iffət, səbir, rəhmət, şərəf, qeyrət. Nə var aləmdə xoş hislət? Hüseynə aşıq olmaqdır. Hüseynin eşqi hər yoldan ötən şəxsə nəsib olmaz. Nə xoş halıq, bizə minnət Hüseynə aşıq olmaqdır. Hüseynə nökər olmaq dəhrə sultanlıqdan üstündür. Hüseynə nökər olmaq dəhrə sultanlıqdan üstündür. Behiştə sığmayan izzət Hüseynə aşıq olmaqdır. Səadət tapmaq istərsən, Hüseyn eşqində sabit qal. Asan əl çatmayan fürsət Hüseynə aşıq olmaqdır. Min illər keçsə qanlı Kərbəladan, Kərbəla ölməz. Min illər keçsə qanlı Kərbəladan, Kərbəla ölməz. Bu möhkəm qopmayan vəhdət Hüseynə aşıq olmaqdır. Rəsul, sən şükr elə Allaha, amma cənnət axtarma. İbadət əhlinə cənnət Hüseynə aşıq olmaqdır. İbadət əhlinə cənnət Hüseynə aşıq olmaqdır.